Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Kardeşler, hakikaten dünya hayatı bir imtihandır. Hamımız imtihandayız bu dünyada. Ve dünya hayatı da sürekli geçir. Sürekli. Adam gözünü yumup açırsan, görsen ki, artık yani 30 yaş, 40 yaş, artık adam tez. Sürekli geçir bu zaman. Ona göre biz imtihandayız. Atala buyur, buyur ki Kur'an-ı Kerim'de ana blokum bir şerri vel hayri bitne. Sizi deyir ki, hayrına şerrine imtihan edecek. Biz bir var ümumi imtihandayız. Bir de var ki, hususi imtihanlar. Ne demektir bu? Yaranan günden imtihandayız. Efe hesiben nasu en yutraku en yekulu amennâ ve hum lâ yuftanûn. İki, insanlar elə zənnedirlər ki, onlar iman gətirdik deyəndən sonra kifayət olunacaq, yəni onlar imtihan olunmayacaq. Xeyr, yəni biz sizdən əvvəlkilər imtihan etmişik və siz də imtihan edəcək. İnsan özü imtihan üçün yaradılır. Diqqətli olmaq lazım. Bu, ən önəmli mövzulardan biridir. Ümumi imtihan, yəni yaranan gündən imtihandasan. Yarandın, artıq imtihandasan. Yəni bir-iki imtihan üçün yaranmışsan. O Allah ki وَالَّذِي خَلَقَ الْمَوْتَ وَالْحَيَاةَ لِيَبْلُوَكُمْ اَيُّكُمْ اَحْسَنُ عَمَلًا. O ölümü ve hayatı yaradı ki sizden hansınızın daha ehsen, daha güzel amel sahibi olduğunu bilmek için. Ehsen diyen de Uzeyr ibn-i Yahdi ki ehsen ne demektir? Yani اَخْلَسُهُ وَاَصْبَبُهُ. Daha ihlaslığı, ihlaslı olmaq və daha savablı olmaq. Deyək ki, daha ihlaslı bildik, yəni ihlaslı olmaq lazım. Asbabuhu nədir? Deyir, asbabuhu Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsinə uyğun olmaq. Və qul bilsin ki, yəni bu imtihanda iki şeyə düzgün əməl eləsə, inşallah ki, çox azmaz. Birincisi, ihlasdır. İhlas. İxlasın yanında həmişə Allahdan yardım istəmək də var. Çünki onlar daima yan-yana gəlir. İyyəkə nə'budu və iyyəkə nəstəyin. Bu bir tərəfdədir. Yəni, əgər sən ixlaslı olarsansa, bütün sözlər, deyirlər, əməllər, bunlarda ixlaslı olarsansa, bil ki, bu sənin nicatındır. O ilə bərabər sən neynəməlsən? Allahdan yardım istəməlsən. Çünki din iki şey. İyyəkə nə'budu və iyyəkə nəstəyin. İyyəkə nə'budu ixlasdır. Yalnız sənə ibadət edirik. Yəni, elədiyimiz bütün əməllər sənə rızan üçündür. Bunu özündə təhqiq etməyi neynəməlisən, bacarmalısan. Yəni, necə? Sən bununla mükəlləf olmursansa, imtihandasansa, bacarırsan ki, imtihan olmursan. Bacarmasaydın, imtihan olmaz idi. Bil ki, bax, bizdə namaz qılmaq, ibadət eləmək və bütün başqa mükəlləfliklər var da, hansı ki, bizə Allah təala onu yəni, vacib edib onları. Ya əmr edib ki, onları yerinə yetirək, ya qadağan edib ki, onlardan çəkinək. Biz bunları bacarırıq ki, Allah təala bizə deyir. Çünki bacarmasaydıq, Allah bizi yükləməz. Lə yükəllifullah nəfsə illə vusəhə. Allah yalnız hər kəsə gücü çatdığını yükləyər. Ona, yəni gücü çatmağı heç kimə Allah təala yükləməz. Heç kimə. Ona görə bax, bizim xüsusi imtihanımız nədir? Yəni, ümumi imtihan və mə xələqdü cünnə vəl insə illə liyabudu. Biz insanlar və cinləri yalnız ibadət üçün yaratmışıq, odur. Amma xüsusi imtihan bizim hər dəqiqəmiz, hər saniyəmizdə olan imtihanlarımızdır. Necə ki, biraz qabaq ondan danışdıq qardaşların altında burada. Yəni, səndən bir müsəlman kimi, müvahid kimi, tohid əhli kimi, mümin kimi tələb olunur ki, sən hər dəqiqəndə, hər günündə, hər anında Allahın dediyi kimi yaşayasan. Yəni, misal üçün necə? Yuxudan durdur, ailə ilə münasibət var. Övladlarla münasibətdir, zövcə ilə münasibətdir, ana-ata ilə münasibətdir, imtihandasın. Birdən ola bilsin ki, ata gəl bir söz deyə bilər sənə. İmtihandasan, görünəcə cavab verəcəksən. Uf, belə deyəcəksən, deyəcəksən, mənə deyir mənə və yaxud da bir sözlər deyəcəksən. Yoxsa deyəcəksən ki, əlhamdülillah atadır, haqqı var, qoy desin, imtihandayam. İmtihandan keçim yoxsa yox. Həmişə bax, həmin məqamlar imtihan məqamlarıdır. Və xüsusən imtihan məqamları səbrə ehtiyac var. Və
Başka vaxtı səbr etməyə nə var ki? Hamı səbirlidir. Bütün insanlar səbirlidir. Bütün insanlar yemək yiyir. Sonra bir də gözləyir ki, axşam yemək yiyir. Günorta yiyir, bir də axşama kimi səbr edir. Bütün insanlar bunu bacarır. Əsl səbir, əndə sadmatul ulə. Yəni, ilk vaxtı olan səbirdir. Əsl səbir olur. İlk vaxtı baş verən səbir, əsl səbirdir. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm bir qadın görür ki, qəbrin üstündə ağlayır. Deyir ki, ey qadın, yəni ağlama, səbr elə. Deyir ki, sən bilmirsən, o qadın deyir, sən bilmirsən mənim başıma nə müsibət gəlir. Yəni, Allah Rəsul sallallahu əleyhi və səlləm çevrilib gedir. Ona deyirlər ki, sən bilirsən kimə qarşı kobudluq elədin? O Allahın elçisi idi, Muhammed sallallahu əleyhi və səlləm. Qadın tövbə edir, tez qaçıb Allah Rəsul sallallahu əleyhi və səlləm yanına gəlir və deyir ki, ya Rasulullah, üzrlü hesab edir, mən bilməmişəm ki, o sən idin. Deyir ki, əs-sabru ində sadmətul ulə. İki sabır, ilk vaxtı ondan səbir. Görürsən, iki qardaş dalaşır, misal üçün sözləri çəp gəlir. Bax, həmin vaxtı ondan səbir səbirdir. Ondan sonra 100 dəfə də halallıq versən, həmin imtihandan keçmədin sən. Fələqə təhəməl əqabə. Bax, Bələd surəsi bizə çox əzəmətli bir surələrdəndir. Orada Allah Taala çox gözəl faydalardan danışır. Misal üçün Allah Taala deyir ki, "Laqad xalaqnal insana fi kabad." Biz insanı çətinlik içərisində yaratmışıq. İnsanın hətta dünyaya gəlməsi belə çətinlikdir. Əziyyətlə gəlir, ağlayır hətta. O çətinlikdən çıxdığı üçün ağlayır uşaqdır. Hətta ağlamayan deyirlər ki, uşaqda problem var. Yəni, ya əqli problem olur, ya nəsə uşaqda yəni beyni problem olur. Hamı ağlayır. Nəyə görə ki, çətinlikdən çıxmıyor. Söyləyir ki, Allah da var. Əyəhsə bu. Əndən yaxıdır əleyhi əhəd. İki öyle hesab edir ki, ona heç kimi gücü çatmayacaq. Və sonra deyir ki, yəqulu əhləqtu mələ lübədə. Deyir ki, mən deyir, çoxlu mal həlak etdim. Burada bir yaxşı fayda var, diqqətli ol. Yəni, burada asillərdən söhbət edir. Yoxsa ki, mallarını Allah yolunda xərcləyənlərin malı həlak olur. Budur ki, yəqulu əhləqtu mələ lübədə. Deyir ki, nə qədər mal həlak eləmişəm, deyir. Ona görə hətta burada həm çox fayda var. Kim Allah çox xərcləyərsə gələb danışmasın. Yoxsa ki, bu, yəni, o müşriklərin misalındadır. Ki, mən nə qədər xərcləmişəm, nə qədər belə eləmişəm, nə qədər belə eləmişəm. Allaha minnət qoymaq. Allahın sənə verdiyinin əvəzində nə eləmişsən ki? Heç eləməmişsən. Ona görə, yəni, onlar o vaxtda, ərəblər Allaha minnət qoydular. Yəmunun əlikə ən əsləm. İki sənə minnət qoydular ki, İslama giriblər. De ki, əksinə Allah sizi İslama hidayət elədiyi üçün Allah sizə minnət qoyur. Yəni, siz Allaha yox. Allah səni İslama hidayət eləməsəydi, Allah qorusun, əbədiyən cəhənnəmdə bədbəxt olanlardan olardı. Və dünyada da heç bir rahatçılıq tapa bilməzdi. Çünki bütün rahatçılıqlar Allahın dinindədir. Bütün rahatçılıqlar. Allahın dinində deyilsənsə, heç bir rahatçılıq ola bilməz. Baxın, qardaşlar, namazdan sonra nə qədər rahatçılıq hiss edirsiniz? Sən ki, Subhanallah. Namazı qıldın. Bax, o sənin günahlarındır. Necə ki, bir hədisə gəlib ki, qul namaza duranda onun günahları onun başına və çiyinlərinin üstünə qoyulur. Hər dəfə səcdə edəndə günahlar tökülür. Və o günahlar töküldükcə sən rahatçılıq hiss edirsən. Nəyə görə xristiyanlar, yahudilər İslama gedəndə başlayır hönkür-hönkür ağlamağa və deyirlər ki, vallahi hiss eləmirəm, nəyə görə ağlayıram? O boşalır, günahlardan təmizlənir. Özü hiss eləmir, ona görə ağlayır. Yəni, onu hiss eləmir, sadəcə bir gün ki, ağlayır yəni, öz-özünə ağlamaq gəlir. Yaş, necə sel kimi tökülür onlardan, hətta. Yəni, hamısı yüngürlüyə səbəb edir. Nəyə görə Allah-u Teala bağışlayıb onu? Nə şəhadət gətirmək, nə Allah-u Teala bağışlayıb. Qul ya əhləl kitabi, tealəu ilə kəlimətin, səvain beynənə və beynəkum, əllə nə'budə illallah. Deyir ki, ey kitab əhli, ikimizin arasında, sizlə bizim aramızda olan bir kəlməyə gəlin ki, Allahdan qeyri heç kimə ibadət eləmək. وَلَا نَتَّخِذَ بَعْضُنَا بَعْضًا أَرْبَابًا مِنْ دُونِ اللَّهِ Və Allahdan qeyri başqalarınızı, başqalarını özümüzə, yəni ilah rəb götürməyək. İnsan Allahı özünə rəb götürməzsə, nə isə özünə rəb götürəcək, zəlil olacaq. Buna görə Allah təala deyir ki, اَيَحْسَبُ أَنْ لَمْ يَرَهُ أَحَدٍ Deyir ki, o deyir ki, çoxlu mal həlak elədim,
Yani hakikaten onun bu harcadığı mallar helak olur. Hiçbir fayda vermeyecek ona. Ama ne hoşalmak ki bu mümini ki o Allah yolunda harcayır, onun malları onun xeyrine olacak. Onun için Allah deyir ki, Allah'ın sana verdiği nimetten Allah için harcla. Dünyada olan nesibini de unutma. Yani demek istedik ki biz sana hamısını xerc edemirik. Ve la tense nasibike minel dünya. Yani özün için de saxla, hemçin Allah için de xerc edin. Deyir ki, ve ehsin kema ehsanullah ileyk. Sen ihsan elə, yaxşılıq elə, necə ki Allah sana yaxşılıq edin. Ona göre Şeyh Məşhura Hafizallah'a sual verirler. Deyirler ki, varlanmağın, ruzu elde eləməyin yollarından biri hansıdır? Deyir ki, Allah yolunda vermek. Deyir ki, insanların qəlbinə sevinç daxil et ki, Allah da sənə qəlbinə sevinç daxil etsin. Əl-cəza min cinsin əməl. Aleykümselam. Deyir ki, cəza əməlin növünə uyğun. Cəza əməlin növünə uyğun. Sən insanlara sevinç daxil edəcəksən, Allah da sənə həmin sevinç daxil edəcək. Əhsin, kəmə əhsən Allah elə. Deyir ki, sən ihsan elə yaxşılıq elə ki, yaxşılıq elə necə ki, Allah sənə yaxşılıq elə. Bunu gizlət. İnsanlar bilməsin ki, sən kiməsə yaxşılıq edirsən. Əhsil mümin təqva əhli sənsin. Sağ əlin verdiyini sual bilməsin. Yoxsa ki, لَا تُبْتِلُوا صَدَقَاتِكُمْ بِالْمَنِّ وَالْأَزَمْ İki, sədəqələrinizi minnət qoyaraq, əziyyət verərək batil etməyin. İnsan görsən sədəqə verir, amma orada burada danışır ki, falan kəsə belirləmişəm, heç bir kəsə belirləmişəm, batil danışsın. Eləmişsən Allah üçün eləmişsən, Allahdan gözlə. Allah sənə verəcək əvəzini dünyada da, ahirətdədir. Qorxma, rahat olma. Amma danışma, batil eləmə onu. Əziyyət verərək, hətta eləmişsən gələk, kiməsə yaxşılıq edək, gözünə görünmə. Yəni necə gözünə görünmə? Yəni çalışma ki, onun yanında çox danışasan, ona nəsə sözünü keçirmək istəyəsən. Yəni bunlar vallahi ixlasdan deyil. Elə görünmə. Bəziləri eləyir ortadadır. Amma elə insanlar və ixlas sahibləri eləyir yoxdur. Heç kim bilmir ki, bu eləyəndir. Və hətta bəlkə də insanlar zənnəyir ki, bu heç kim eləmir. Amma deyir ki, o insanlar belə başa düşsün. Çünki insanların elə başa düşməyən sənə faydası var. Əsas Rəbbin sənə qiymət qoysun, Rəbbin. İbrət elə bundadır. Umar radiyallahu anhu Qüdsə girəndə, yəni nökəri uzun qulağın üstündə idi. Xəlifə idi. Qüçün açarlarını almağa gidir. Və o xəlifə nökəri deyir ki, ayıbdır, yəni sən xəlifəsən, biz ora açarları almağa gidir, izzətlə gedirik. Sən isə məni mindirmirsən uzun qulağın üstünə, minin üstünə. Deyir ki, otur sənin növbən. İslamla, qayda qanunla, Allahın qayda qanunları ilə sənin növbən. Deyir ki, nəhnu qovun əəzzən Allahu ləsləm. Biz elə bir qövm edirik ki, Allah bizi İslamla izzətləndirdi. Nə qədər ki, biz bu izzəti başqasında axtarsaq, Allah bizi zədd edir. Ona görə bax, burada bir fayda var. İzzət istəyirsən, izzət İslamlı. Allahın dininə yardım elə, Allah da sənə yardım edəcək. Bəzi qardaşlar Allahın dininə yardım edir, tənbəldir. İstəyir, amma tənbəldir. Hərəkət eləmir, addım atmaq istəmir. Mən batta bihi əməluhu, ləm yusri bihi nəsəbuhu. Kimin əməli gecikərsə, nəsibi də gecikər. Yəni, nəsəb ona fayda verməz. Yəni, sənin əməlin gecikib, elə bilmək ki, nəsə sənə fayda verəcək. Əməlimi gecikdirmə, qabağa at əməli. Nə qədər insanlar xeyir istəyirlər, amma xeyrə nail ola bilməyiblər. Bu tənbəllik onları qoymur xeyrə nail olmağa. Nə qədər insanlar var, kasıbdır tənbəllik səbəbi ilə. Əgər tənbəllik olmasaydı, kasıb olmaz idi. Ona görə insan istifadə edilməlidir. Və Allah Azəvə Cəllə deyir ki, Quran-ı Kərimdə deyir ki, İntan surullah, yəni surqun və itəbbit əqdəm. Əgər siz Allahın dininə yardım etsəz, Allah da sizə yardım edər. Amma əgər Allahın dininə yardım etməsəz, Allah da öz yardımını sizdən götürər. Allahın dininə yardım etməyən insan Allahın ona yardımını götürdüyü kəs. Çox çəkməz vallahi, fitnələrə düşər, bəlalara düşər. Hətta qorxulur ki, dünyasını və dinini itirər. Amma sən Allahın dininə yardım etdikcə, Allah qəlbini genişləndirəcək. Və Allahın sənə xüsusi yardımları gələcək. Və sonları görəcəksən, deyəcəksən, Sübhanallah. Və sənin Allahın dininə yardım etməyin artacaq.
Deyeceksin Subhanallah. Ben bunu hiç bu hayır kesebim ben. Çünkü ben Allah'ın dinine yardım edenden sonra ben Allah'ın dinini gözümle görem, alemde hissedirem, malımda, ruzimde ve her şeyde bereket hissederim. Bereket nedir? Kesretul hayru ve devamuhu. Ece'ki İbn-i Qayyim Rahimullah diyor ki bereket hayrin çokluğu ve devamiyetli olmalıdır. Sonra Allah subhanahu ta'ala diyor ki elem nece'allehu ayni ve lisanı ve şefeteyn. İki biz ona yani o diye ben böyle mallar helak eledim, ben böyle eledim. İki ona iki gözü veren biz değiliz mi? Dili, danışan dili veren biz değiliz mi? İnsan dili danışmayan da kalbi üreye baktı sanki. Böyle insanlar var hakikaten. Allah sana verirse iki onu veren Allah'tır. Milyonlar da harcasan o dili, o danışan o sesleri çıkarabilmezsin. Allah ətlərdən səslər çıxardır. Və bugün sənin dilini danışdıran Allah qiyamət günü sənin dilini danışdıracaq. Yevmə nəxtimu alə əfvahihim və tükəllimunə əydihim və təşhədu ərcülühüm bimə kənu yəmənun. İki o gün onların ağızlarına xitəm verərik və əlləri danışdıraraq əllərini və dil ayaqları etdiklərinə şahid olacaq. Və qalu lücrudihim nimə şəhidtum aleynə. Öz dərilərinə deyəcəklər ki, qiyamət günü, dərilər danışacaq. Deyəcək, niyə bizim əleyhimizə şahidlik edirsiniz? Deyirlər ki, əntəqənəllahu ləti, əntəqə kullə şey. Bizi, hər şeyi danışdıran Allah bizi danışdırır. Subhanallah. Məsələn, dərilər danışacaq, əleyhimizə şahidlik edəcək. Sən fitnə salmışsan, sən problem eləmişsən, deyirsən ki, məndən təmiz adam yoxdur. Dərin sənə əleyhimizə şahidlik edəcək. Amma sən Allahın dininə yardım eləsən, sən ixlaslı olsan və Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsinə tabi olsan, çünki bu deyil bunu deyər ki, Ayyad Rahimullah deyir ki, və asvabuhu, yəni axlasuhu, asvabuhu, deyir ki, dərsin başında danışdıq o haqda, yəni sünnəyə tabi olmaq. Sünnəyə tabi olmaq asvabuhudur, ən doğru olan. Və kim ki, sünnəyə uyğun əməl eləmir, ondan qəbul olunur. Bu yalqtala nə qədər ayələrdə deyir ki, qul atiyullah və rəsulə, qul atiyullah və rəsulə. Deyir ki, Allah və Rasuluna itaat edin. Fəin təvəlləv, əgər siz üz döndərsəz, üz döndərsəz, yəni Allaha, kitabına və Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsinə, hədislərinə. Kim ondan üz döndərəsə, fəin təvəlləv, de ki, Allah və Allah və la yuhibbul kəfirin. Allah küfür edənləri sevir. Yəni, Allah və Rasuluna yəni, tabi olmaq küfürdür. İnsan axıda küfürə düşə bilər, Allah qorusun. Sonra Allah təala deyir ki, ondan qabaq Allah təala deyir ki, İki, qul in kuntum tuhibbun Allah fəttəbi'uni. Deyir ki, Allah, deyir ki, əgər Allah'ı yəni, sevdiyinizi iddia edinizsə, Muhammed sallallahu aleyhi ve sellemə tabi olun. Və Allah təala nimətini yəni, xatırladı, deyir ki, əlem nəcəalləhu aynəyni və lisanı və şəfətəyni və hədəynəhu nəcidəyni. Onu iki dənə yola hidayət eləmiş. Fələqə təhəməl aqabə. Və burasına diqqət elə. Deyir ki, o maniyəni aşa bilmədi. Yəni, sən imtihandasan. Ümumi imtihan və xüsusi imtihan. Hamısı maniyələrdir. Deyir ki, fələq təhəməl əqəbə. O deyil, əqəbəni, maniyəni aşa bilmədi. Yəni, imtihandan çıxa bilmədi. Amma ədrakəməl əqəbə. Deyir ki, sən bilirsən ki, o maniyələr nədir? İndi onlardan, həmin imtihanlardan bəzilərini gətirir Allah təala. Deyir ki, fəqqu rəqəbə. Deyir ki, fəqqu rəqəbə. Yəni, qul azad eləməkdir. Qulluqda çətinlikdə azad eləmək. Deyir ki, Şeyx Səid Rəhiməllah deyir ki, mübəbin əvlə daha layiqdir ki, əsri azad eləyəsən əsirlikdən. Əgər əsirlikdə hansısa bir əskərimiz varsa, onu azad eləmək bizim boynumuzadır. O da bizim balamızdır, o da bizim qardaşımızdır. O da bizim yəni, canımız, diyərimizdir, bizim, bizdən birimizdir. Biz onun azad olunması üçün yəni, canlarımızdan gələməliyik. Xüsusən vətənimizi qorumalıyıq. Yəni, bu çox önəmli bir şeylərdən. Biz əgər öz vətənimizi qorumuruqsa, bu çoxu vaxtı qardaşların səhlənkarlıqla yanaşdığı bir məsələdir. Biz əgər vətənimizi qorumuruqsa, üzücü ki, müsəlman ola bilmərik. Yaşadığı yeri qorumayan müsəlman, yəni düzgün müsəlman sayıla bilməz. Səhlənkar müsəlmandır. Nəyə görə? Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm yaşadığı yerə darıxardı. Gəldi ki, vallahi qövmüm məni çıxarmasaydı, mən heç oradan çıxmazdım. Və hətta Məhkə deyərək hüzünlənərdi, kədərlənərdi. Vətəni üçün darıxardı. Vətəni sevmək imandandır.
Hadisi zayıf hadisidir. Hadis olarak zayıf ama mana olarak doğrudur. Buna göre Allah Teala bir sonra bir keyfe kurakabe ev it'amu yevmin zi mesgabe veyahut da çetinlik anında yetimi miskini yedizdirmektir. Onların çetin anında. Hepsinin Allah'ın dini çetin anında tevhidle insanların muharebe apardığı bir vaxta Allah'ın dinine yardım etmek bin bəbin olur. Eğer Allah'ın dinine yardım ihtiyaç var, ilm meclisleri təşkil etmeye, insanlara nəsiyyət etmeye, ilm öğrenmeye, insanları yönetmeye ihtiyaç varsa ve sen onu eləmirsənsə, necə sən Ansarullah sayıla bilərsən, Allah'ın yardımcılarından sayıla bilərsən. Allah da əmr edir sənə. İki ya yuhallazine əmanu. Kunu Ansarullah. İman getirenler Allah'ın dininin yardımcıları olur. Ve sen de özür istedim ifademe göre. Yani sen de hiç fikir vermişsin ama. Necə sən yaxşı bir şey ola bilərsən? Ne olsun ki sən namaz kılırsan? Leysel birr. Leysel birr. Entuvallu ucuhakum. Qibelel meşriq vel məğrib. Üzünüzü məşriqə məğribə tərəf namaz kılıb ibadet eləməklə yaxşılıq olmur. Altta o tek o yaxşılıq deyil. Velakinnel birr men əmənə billəh. Lakin əsl yaxşılıq Allah'a iman, əqidə, tuhidi yaymaq. Mən əmənə billahi və mələikət və liyumil əxil və mələikət və kütübü və kitabı və nəbiyyinə və ətəl mələ alə hübbihi və sevdiyim malı verməkdir. Yəni Allah'a, kıyamət gününə, mələklərə, kitablara, peyğəmbərlərə iman. Yəni əqidə, dini yaymaq. Bu dini yaymaq da elə bir şeydir ki, yəni sən əgər dini yaymaq məsuliyyəti səndə yoxdursa, sən necə yaxşı müsəlman ola bilərsən ki, Allah təala ki, "Vel əsr innəl insan ləfi xusur." İnsan ziyan içindədir. Onların içində birini sanki "Va təvasav bil haqq." Haqqı tövsiyə edənlərdən başqa. Və sən haqqı tövsiyə eləmirsənsə, demə problem var. Sən ziyan içindəsən. Və həmçinin ki, "Qul həzihi səbili ədu ilə Allah alə basirətin." De ki, "Bu mənim yolumdur. Mən Allaha çağıran insanları bəsirət üzərində ki, "Ənə və mən ittəbəən." Mən və mənə tabi olanlar bunun üzərindəyik. Əgər sən Peyğəmbər sallallahu əleyhi və səlləmin tabiçilərindənsənsə, sən mütləq dəvət eləməlisən. Öz elmin miqdarında, öz yardımınla. Yəni ki, Allah təala deyir ki, Allahın sənə verdiyindən Allah yolunda istifadə elə. Xərclə. Bu vaxt dediyimiz ayədə. Yəni, tək mal deyil xərclənəsin. Ola bilsin ki, kiməsə əxlaqından xərcləyəsən. Ona görə sələflərdən biri deyir ki, ya alim ol, insanlara elminlə fayda ver. Ya varlı ol, imkanlı ol, insanlara pulunla fayda ver. Allahın dininə pulunla kömək elə. Əgər bu ikisi səndə yoxsa, heç olmasa əxlaqlı ol, əxlaqınla Allahın dininə fayda ver. Bu üçündən heç biri yoxsa, deməli Allah qorusun, vəziyyət yaxşı deyil. Sonra Allah subhanahu taala deyir ki, yetimən və məqrabətin və yaxud da qohumluq münasibətdə çatan yetimə, yəni baxmaq, onu yetişdirmək, o miskinə dəmət rəbə və yaxud da yəni ehtiyacı olan miskinə yəni vermək. Sonra kənu biləlləzin əmən və təvasav bil sabri və təvasav bil mərhəmət. Bax, görürsünüz, nəyə gətirir? Gətirir ki, o əqabəni aşa bilmədi, fələq təhəməl əqabə. Bunlar hamısı maniyələrdir. Deyir ki, sonra kənu biləlləzin əmən, sonra deyir, iman gətirənlərdən və təvasav bil sabr, səbri tövsiyə edən və mərhəməti tövsiyə edən. Yəni, dəvət eləyən. Yəni, və təvasav bil mərhəmə. Rəhməti tövsiyə edən. Yəni, dəvət eləmək nədir? Haqqı bəni aşmaq. İmtihanı keçmək. Xüsusi imtihanlar budur. Xüsusi imtihanlar hər gün yəni, başıma gəlir. Evdə yoldaşınla gözəl münasibət saxlamaq. Bəzi qardaşlar var, evdə yoldaşlarına zülm eləyirlər. Nəyə götürürlər? Və bəzi qadınlar da var. Ərlərinə sözünə baxmırlar, ərlərinə zülüm eləyirlər. Bu da Allahdan qorxmalıdır, bu da Allahdan qorxmalıdır. Bil ki, əz-zulüm, zülümət günü yoluna qıyam. Zülüm, qiyamət günü zülümətlər gələcək. Bir dənə həyat yoldaşının sözünə qulaq asmadın, bil ki, həmin söz qiyamət günü sənə zülümətlər olaraq gələcək. Həmin əməl zülümətlər olaraq üzrə bəlidir. Bil ki, evdə zövcənlə düzgün münasibət saxlamadın, zülüm elədin. Məsələn, zülüm eləmişsən. Bir ki, qiyamət günü zülümətlər gələcək. Çünki, zulmü, zulümət. Peyğəmbər sallallahu aleyhi ve sellem heç bir, yəni havadan işə danışmırdı, vəhi ilə danışmırdı. Vəhi ilə deyir ki, bir dənə zulüm, qiyamət günü zülümətlər olacaq.
Onu bilenden sonra sen yine bu amelleri yapacaksan Allah'tan korkmak lazım. Ona göre Allah Teala selam ki Allah Teala yani sura akıl bitirerek yani ayeti diyeyim ki yani sonra ki ulaike ashabul meymene. İki esin sağ taraf sahipleri bunlar. Sağ taraf sahiplerine olmak istiyorsan sen bu akabeleri aşmak lazım. Maniyeler her gün var bu maniye. Ölene kim imtihandayız. Ve sen bir defa aşacaksan, iki defa aşacaksan, bir defa çetin olacak, iki defa çetin olacak. Ama bil ki bir müddet sonra Allah sana onu asanlaştıracak ve sana hasiyetin edecek onu. Ve bu Allah'tan sana bəxşiş olacak. Bəxşiş, mükafat. Ve hasiyet olandan sonra sen ancak niyetin üzerinde işleyeceksin. Dersen ki, yani bunu adet kimi yok, ibadet kimi edeyim. Deyecek ki, sen sağ eline yemeye bir müddet çetini çektin. Sonra Allah subhanahu aleyhi ve sellem bunun için bunu sana hasiyet etti. İndi sen solla elini aparabilmişsin hatta. Hatta sol elini aparanda diyorsun ki bu nedir? Garibe bir şey baş verir sanki. O da bir müddet olur. Ondan sonra hiç sol el yukarı kalkmır. Sol elini yiyebilmişsin. Hansı ki sol elini şeytan yiyir. Peygamber sallallahu aleyhi ve sellem diyor ki لَا تَأَكُلُوا بِشِمَلْ فَاِنَّ الشَّيْطَانْ يَأَكُلُوا بِشِمَلْ İki sol elini yemeyin. Hakikaten şeytan sol elini yer. Bir kişi var idi, sol elinden girdi. Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki, sol elinden yeme. Dedi ki, bacarmam. Dedi, lestataat. Bacarmayasan hiç. Ve kişinin eli quruyur. Allah Resulü sallallahu aleyhi ve sellem sözüne karşı çıktığı için ve Allah Resulü beddua edir ona. Dedi ki, hiç bacarmayasan. İnatkarlık edemişti. Necə bacarmayasan ki? Herkes bacarar. Ona göre Allah Teala'dan istedim ki, bizi Allah Teala sağ taraf sahiplerine eləsin. Allah Teala bizi özünün dinine kömək eləməyə səbəb olan qullarına eləsin. Allah öz dinini qoruyacaq. Allah öz dinini tamamlayacaq. Bu Allah'ın vədidir. Amma nə xoş halımıza ki biz səbəb olaq. Bizim Allah'ın bizə ehtiyacı yox. Vallahi yoxdur. Allah hər şeyi qadir olan Rəbdir. Biz imtihan edib. Görüm kim buna səbəb olacaq? Kim buna müvəffəq olacaq? Allah bizi ona müvəffəq eləsin. Və həqiqətən müvəffəq olan kəs Allah'ın müvəffəq etdiyi kəsdir. Və axiru da'vana elhamdülillahi rəbbil aləmin. سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك.